Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək bugünə hansı vacib səhiyyə xəbərlərini hazırlamışıq. Ümumdünya Səhiyyə Təşkilatı Meymun Çiçəyi əleyhinə yeni vaksini təsdiqlədi. Ümid edirəm ki, bu vaksini də hamıya vurdurmaq ehtiyacı duymayacaqlar. İstənilən halda detallar izləyək. Ümumdünya Səhiyyə Təşkilatı Mpox virusuna qarşı ilk vaksini təsdiqləyib. MVA-BN adlı vaksin Danimarkanın Bavaria Nordis biotexnologiya şirkəti tərəfindən hazırlanıb və üst tərəfindən ilkin təsdiq siyahısına daxil edilib. Üstün baş direktoru Tedros Ghebreyesus qeyd edib ki, bu, həm Afrikadakı mövcud epidemiyalarla, həm də gələcəkdə xəstəliklə mübarizədə mühüm addımdır. O, vaksinin 18 yaşdan yuxarı insanlara 4 həftə arayilə 2 dozada tətbiq oluna biləcəyini vurğulayıb. Qeyd edək ki, virus yüksək hərarət, baş ağrısı, kürək əzəli ağrıları, şişkin limfa düyünləri, yorğunluq, üşütmə və dəridə su çiçəyi kimi qabarcıqlara səbəb olur. Bəzi əməliyyatlar var ki, onların heç bir faiz də xeyri olmur. Amma buna baxmayaraq, ölkəmizdə bu əməliyyatlara insanlar göndərilir. Baxaq görək, ekranda gördüyümüz mütəxəssis nəyi necə izah edir? Limfostaz əməliyyatı olunmağa dəyərmi? Sualı Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim-fizioterapevti Linfedema mütəxəssisi Günel Nəsibova STV xəbərə cavablayıb. Bəzən həmin ətrafın həddən çox şişməsi, həmçinin ağırlıq salması və pasientin yürüməsində problem yaratması nəticəsində pasient qısa yoldan kurtuluş arımaq adına əməliyyatlara müraciət etməyi düşünürlər və bunlar daha çox plastik cərrahlar eləyir bu əməliyyatları. Lakin biz əməliyyatı bir mənalı şəkildə rədd edirik. Əməliyyat sadəcə 1% yaxşılaşmanı gətirib çıxarır ki, 3 ay sonra, 2 ay sonra pasient əvvəlki görünümünə təkrardan geri qayıdır. Həmçində daha fazla şişkinliklər olur bu səfər. Qəti bir şəkildə əməliyyat önərmirik. Əməliyyat girişi sadəcə 1% sonuç verir. Lakin mənim anlatmış olduğum kompleks boşaltıcı fizioterapiya, bandajlama metodları, cilt baxımları, manual drenaj isə bütün dünyada altın standart olaraq qəbul edilən müalicə metodudur. Həmçinin həkim bu xəstəlikdən əziyyət çəkən pasientlərə həkim müayinəsindən keçməyi məsləhət görüb. Qan xərçənginin müalicəsində hansı üsul daha yaxşıdır? Gen terapiyası yoxsa kök hüceyrələrinin dəyişdirilməsi? Bu iki üsulun arasında təbii ki, böyük fərqlər var, müsbət və mənfi cəhətləri var. Amma kök hüceyrələri dəyişməyin tərəfdarı olanlar və gen terapiyasının tərəfində olan alimlər böyük bir debata, hətta deyərdim ki, qırğına səbəb olan konfransda o qədər argumentlər gətiriblər ki, sözün əslində o qədər böyük xəbər idi, yığıb-yığışdırmaq da çətin idi. Amma ən maraqlı məqamları sizə seçmişəm, siz də baxın, çünki heç birimiz heç bir xəstəlikdən sığortalanmamışıq. Bilin ki, bir addım öndə olun. Qardaş və ya bacı donor ola bilmirsə, oraq hüceyrə xəstəliyi olanlar müalicə üçün gen terapiyasını seçməlidir, yoxsa alternativ kök hüceyrə nəqlini. Beynəlxalq Hematoloji Onkologiya Konfransında qalmaqallı debat yaranıb. Bir qisim alimlər bu xərçəng növünün müalicəsində alternativ kök hüceyrə transplantasiyasının nəticələrini olduqca zəif adlandırıb. Digər qisim isə gen terapiyasının uğurlarından əmin deyilik bildirib. Bir dəfə edildikdən sonra qrefti itirməsəniz transplantasiyanın faydaları ömürlükdür deyə kök hüceyrə transplantasiyası tərəfdarı bildirib. Gen terapiyasını ən doğru üsul bilənlər isə kök hüceyrə transplantasiyası üçün böyük maneələr var. Çünki uyğun xəstələrin yalnız 15%-ində uyğun əlaqəli donor var və yalnız 10%-ində uyğun gələni tapmaq olur deyə etiraz edib. Onlar mövcud hər iki gen əlavələrinin Amerika Birləşmiş Ştatının ərzaq və dərman məhsullarını sanitar nəzarət idarəsi tərəfindən təsdiqləndiyi bildirilib. Alimlər üstəlik gen terapiyası üçün əlavə donor axtarmağa ehtiyac olmadığını, bədənin müqavimət gücündən də narahatlığa əsas qalmadığını vurğulayıb. Bəzi psixoloji xəstəliklər var ki, onları xasiyyət kimi qəbul eləmişik, uzun illər. Ancaq biz yox, eyni zamanda alimlər də, psixiatrlar da. Və son illərdə üzə çıxan müəyyən xəstəliklərdən biri də hazırda sizə söhbət açacağımız xəstəlikdir. Onun dərmanları insanlara necə təsir edir? Lazımdırmı, deyilmi kimi sualların cavabını axtarmışıq. Birlikdə baxaq.
yüksək dozalı diqqət çatışmazlığı hiperaktivlik pozuntu dərmanlarının istifadə sayının artması psixoz riski ilə əlaqələndirilir. Hesablamalara görə xəstələrin təxminən 30% risk altındadır. American Journal of Psychiatry-də dərc olunan yeni araşdırmaya görə yüksək dozada diqqət çatışmazlığı hiperaktivlik pozuntu dərmanlarının qəbulu psixoz və ya maniya yaradır. Tədqiqat narkotiklərdən, xüsusən də amfetaminlərdən istifadə dozaları ilə psixoz simptomları arasında əlaqəni aşkar edib. Amerika Birləşmiş Ştatlarında stimullaşdırıcı maddələrin istifadəsi son illərdə xüsusilə böyüklər arasında kəskin şəkildə artıb. JAMA jurnalının psixiatriya bölməsində nəşr olunan araşdırma 20-39 yaş arası insanlarda diqqət çatışmazlığı hiperaktivlik pozuntu üçün amfetamin reseptinin 2018-ci ildən 2022-ci ilə qədər 30% artdığını göstərib. 40-59 yaş arası insanlarda isə bu göstərici 17% artıb. Uzun müddət heyvan südü daha xeyirlidir, yoxsa bitkilərdən alınan südlər arasında böyük bir debat gedirdi və təbii ki, veganlar bitki südlərinin daha faydalı olmağı ilə bağlı müxtəlif çıxışlar edirdi. Amma alimlər qollarda çırmalayıb bu südün hansı bağırsaqlarımıza və ümumilikdə orqanizmimizə daha xeyirlidir sualının cavabını vermək üçün böyük bir tədqiqat keçirib, tədqiqatın nəticələrinə baxaq. Həm heyvan, həm də bitki südü bağırsaq sağlamlığı üçün faydalı olsa da, heyvan südü faydalı bakteriyaları qidalandırır. Nutrients jurnalında dərc olunan son araşdırmada tədqiqatçılar heyvan südü və bitki mənşəli süd əvəz edicilərinin bağırsaq mikrobiotasına necə təsir etdiyini araşdırıb. Tədqiqatın nəticələri göstərir ki, hər iki süd növü bağırsaq sağlamlığına kömək etsə də, heyvan südü daha zəngindir. Onun tərkibindəki zülal, yağlar və oligosakaridlər də daxil olmaqla digər faydalı birləşmələrin bağırsaq sağlamlığına müsbət təsir göstərdiyi sübut edilib. Bitki mənşəli süd əvəz ediciləri isə müsbət nəticələr versə də, daha az faydalı bakteriyaların böyüməsinə səbəb olur. Tədqiqatın nəticəsində bildirilir ki, həm heyvan, həm də bitki mənşəli süd müxtəlif təsir və nəticələrə baxmayaraq bağırsaq sağlamlığına xeyirdir. Hamamda çimdiyi yerdə fınxıran kişinin burnundan Lego düşüb və xatırlayıb ki, 6 yaşında olanda bu Legonu burnuna salıb və sonra da oradan çıxarda bilməyib, eləcə də yadından çıxıb. İndi sağlamlığında hansı problemlər var və bu Lego burnundan çıxandan sonra hansı xoş və inanılmaz hissləri keçirdiyini biləcəyik, maraqlı xəbərdir, birlikdə baxaq. 32 yaşlı kişi fınxırandan sonra burnundan təxminən 30 illik Lego parçası çıxıb. Bu haqda öz sosial şəbəkəsində danışıb. Arizona sakini Andy Norton duş qəbul etdiyi zaman burnundan Lego parçası çıxıb. Məlum olub ki, Lego parçası 26 ildir ki, onun burnunda qalıb. Təxminən 6 yaşımda burnuma yuvarlaq Lego parçası saldım. Bunu niyə etdiyimi bilmirəm. Özüm çıxartmağa çalışsam da bunu edə bilməyəcəyimi başa düşdüm. Mən indi burnumun hər iki tərəfindən də nəfəs alıram. Bilirəm. Uşaqlıqdan bunu edə bilməmişəm deyə Andy sosial şəbəkələrdə yayılan video postda izah edib. Hazırda Andy Norton astma və yuxu apnesi də daxil olmaqla bir sıra sağlamlıq problemlərinə nəziyyət çəkir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Unutmayın ki, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Sizinlə mən edim, Günel İbadova. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.